Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 18 Şubat 2026 Çarşamba. Bakü stüdyosundan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan haberler programına hoş geldiniz. Ben Özlem. Mən də Əli. Bütün dinleyicilerimizi salamlayıram. Ali Bey, bugünkü notlara şöyle bir göz gezdirdim de ilk haber hemen dikkatimi çekti. Gündem yine sıcak. Dağlık Karabağ'dan bir ismi ağır bir ceza çıkmış. Nedir detaylar? Bəli Özləm. BBC Azərbaycanın xəbərinə görə Bakı Hərbi Məhkəməsi separatçı və ləğv edilmiş Dağlıq Qarabağ rejiminin keçmiş dövlət naziri olan Ruben Vardanyanı 20 il müddətinə azadlıqdan məhrum edib. 20 yıl. Suçlamalar neydi tam olarak? Vardanyan terrorçuluğu maliyyələşdirməkdə, qanunsuz silahlı birləşmələr yaratmaqda və Azərbaycan sərhəddini qanunsuz keçməkdə təqsirli bilinib. Anladım. Şimdi bir başka mahkeme haberine geçiyorum notlardan. Bu da Meydan TV davası. Bu davayı daha önce de konuşmuştuk. Tutuklu gazeteciler bir protesto eylemi yapmışlar. Bəli, bu xəbərin mənbəyi müxalif yönümlü Meydan TV-nin özüdür. Məhkəmə zamanı jurnalistlər onlara qarşı ədalətsiz şərait yaradıldığını iddia edərək etiraz ediblər. Vəkillərinin yanında oturmalarına icazə verilməməsini və şüşə qəfəsdən çıxarılmamalarını tələb ediblər. Bir dakika, şuşe kafes mi dedin? O ne demek? Bildiğimiz camdan bir kafes mi? Bəli, eynilə o deməkdir. Məhkəmə zalında müttəhimlərin saxlandığı şüşə divarları olan bir bölmədir. Jurnalistlər oradan çıxarılmaq istəyiblər. Anlıyorum. Durumun ciddiyetini gösteriyor. Bu arada notlarda Rusya ile ilgili bir gerginlik başlığı var. Bir Rus vekil Azerbaycan'ı Rus düşmanlığı yapmakla suçlamış. Konu ne tam olarak? Bu xəbər də bir başqa müxalif orqan olan Azadlıq Radiosuna aiddir. Rusiya Dövlət Dumasının deputatı Andrey Lugavoy, Azərbaycan da daxil olmaqla bəzi ölkələri rusofobiyada ittiham edib. İddiasına görə, məktəb dərsliklərində Rusiyaya qarşı mənfi obraz yaradılır. Vay, ders kitapları üzerinden bir suçlama. Bu konu hassas. Bakalım nereye gidecek? Dünkü yayınımızda Gürcistan'la konsolosluk görüşmelerinden bahsetmiştik. Bugün yine bir Gürcistan haberi var. Bəli, bu dəfə iki ölkənin xarici işlər nazirlikləri arasında siyasi məsləhətləşmələr aparılıb. Day.az saytının xəbərinə görə, Bakıdakı görüşdə strateji tərəfdaşlıq və regional təhlükəsizlik məsələləri müzakirə edilib. İlişkiler sıcak anlaşılan. Şimdi gelelim ekonomi ve enerji notlarına. Türkiye, Azerbaycan'dan aldığı doğal gazı artırmış. Bu haber yüzümüzü güldürdü. Trend.az agentliyinin məlumatına görə, Türkiyə 2025-ci ildə Azərbaycandan ithal etdiyi təbii qazın həcmini artırıb. Hətta ötən ilin dekabr ayında Azərbaycan Türkiyəyə ən çox qaz satan 3-cü ölkə olub. Harika bir haber. Enerjideki ortaklığımız güçlenerek devam ediyor. Sadece Türkiye'ye değil, SOCAR'ın Sırbistan'da da büyük bir yatırımı varmış. Bəli, bu da maraqlı bir xəbərdir. Azərbaycan Dövlət Neft Şirkəti SOCAR, Serbiyanın Niş şəhərində 600 milyon avro dəyərində qazla işləyən elektrik stansiyası tikəcək. Bu, Azərbaycanın Avropadakı ən böyük sərmayələrindən biri olacaq. Çok büyük bir yatırım gerçekten. Ve notların en keyifli, en sona sakladığım habere geliyorum. Dün akşam anlaşılan Azerbaycan'da da herkesin gözü Şampiyonlar Ligi'ndeymiş. Əlbəttə, Türkiyənin təmsilçisi Galatasarayın oyunu burada da böyük maraqla izlənildi. Galatasaray, İtaliyanın Juventus klubunu 5-2 kimi böyük hesabla məğlub etdi. Day.az saytının yazdığına görə, bu qələbə Azərbaycandakı futbol azadkarlarını da çox sevindirib. 5-2, harika bir skor. Temsilcimizle gurur duyduk. Bu güzel haberle de programın sonuna gelelim. Ali, bugünkü notlar için çok teşekkürler. Mən təşəkkür edirəm Özləm. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere. Hoşça kalın. Fason Radyo.